Diasporla iş üzrə Dövlət Komitəsində yazıcı publisist Dilarə Nağıyevanın Hər Tamaşa isə Bir Ömür kitabının təqdimatı olub. 80 illik yubileyini qeyd edən yazıcı kitabı ölkəmizin vətən müharibəsindəki qələbəsinə, şəhidlərimizin ruhuna, eləcə də tanınmış Azərbaycanlı milyonçu, neft banisi, xeyriyyəçi Ağamusan Nağıyevin ömür yoluna həsr edib. Tədbir çərçivəsində iştirakçılara kitab haqqında geniş məlumat verilib. Bildirilib ki, müəllif kitabında Ağamusan Nağıyevin fəaliyyəti ilə bağlı heç kim məlum olmayan məlumatlar açıqlayıb. Konferansın sonunda isə Ağamusan Nağıyevə həsr olmuş qısa video çarx təqdim olunub. Kitabımın təqdimatına sevinirəm ki, insanlar bilsin, müasir gənclərə çatsın ki, qabaq əvvəllərdə, qədimlərdə necə insanlar olub, necə xeyriyyəçilər olub, necə kişilər olub ki, ancaq xeyriyyəçiliklə işlə məşğul olublar. Mən bunu arzu edirəm ki, bugünkü gənclər də bu tipdə, bu yönümdə getsinlər.